Milli Məclisin sədri Sahibə Qafarova Serbiya Milli Assambleyasının sədri Vladimir Oliçə Milli Məclisin ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan xüsusi iclasında iştirak etmək məqsədi ilə ölkəmizə səfərindən məmnunluğunu bildirib. Görüşdə qeyd olunub ki, Azərbaycanla Serbiya arasında strateji tərəfdaşlıq və dostluq əlaqələri uğurla inkişaf edir. Dövlət başçılarımız arasında mövcud olan dostluq əlaqələri Serbiya-Azərbaycan əlaqələrinin sürətli inkişafında önəmli rol oynayır. Sahibə Qafarova Gürcüstan parlamentinin sədri Hechalva Papuaşviliyə Milli Məclisin Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş xüsusi iclasında iştirakına və tədbirdəki səmimi çıxışına görə təşəkkürünü bildirib. Milli Məclisin sədri qonşu və dost ölkələr olan Azərbaycan və Gürcüstan arasında münasibətlərin tarixi köklərə əsaslandığını diqqətə çatdırıb. Qeyd edib ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dostluq münasibətlərimiz müstəqillik dövründə daha da inkişaf eləyib və bu əlaqələr hər iki ölkə liderləri tərəfindən davam et.

Spiker Sahibəqafarova Mərakeş krallığının nümayəndələr palatasının sədri Rəşid Talbi El-Almiyə Azərbaycan parlamentinin ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş xüsusi iclasında iştirak etdiyinə görə təşəkkürünü bildirib. Azərbaycanın Mərakeşlə əlaqələrin inkişafına böyük önəm verdiyini deyən Milli Məclisin sədri ortaq dini və mədəni dəyərlərimizin ölkələrimiz arasında əlaqələrə müsbət təsir göstərdiyini bildirib. Sahibəqafarova diplomatik münasibətlərimizin qurulmasının ötən il 30 illiyinin qeyd olunduğunu xatırladaraq Ulu öndər Heydər Əliyev dövlətlərimiz arasında əlaqələrin inkişafındakı rolunu da danışıb. Əfsane Mehdiyeva Az TV xəbər.